Herkese salam kızlar. Necəsiz? Neyinirsiz? İnşallah ki yaxşı olarsınız. Biz də şükür yaxşıyıq. Bayaqdan artıq neçənci dəfədir çəkməyə çalışıram. Nihat imkan vermir. Gah özü danışdı, indi də maşın sürür. Demək sabah, daha doğrusu mama gilə gedəcək qızlar. Yoldaşımı gözləyirik ki, gəlsin bizi aparsın. Və mən də gətirdim qəşəng pirog hazırladım. Normalda qızlar bir list, bir korş hazırlayıram. Daha sonra onları üst-üstə qoyuram. Ancaq o zaman daha bir hündür olur və yeyilən zaman biraz rahat olmur da. Adam ayırmaq məcburiyyətində qalır. Ona görə mən də düşündüm ki, bu dəfə elə bir listi ortadan tən bölüm, elə hazırlayım. Hesabda belə içi cemli, daha doğrusu çiyərək cemli hazırladım. Bir də ərik cemli hazırladım. Və qeyd etmək istəyirəm ki, bu cemləri yayda özüm hazırlamışdım. Həm çiyərək, həm ərik. Hər iki halda da gözəl olur. Ümumiyyətlə, pirog çox o qədər gözəl pirogdur ki, içli olaraq nə istifadə etsəz, çox gözəl də olasıdır. İndi kənarlar belə üzərini falqa ilə ya örtəcəm, ya da belə pinqvin paketlə örtərəm. İndi maşında ehtiyatlı bir şəkildə apararıq. Sizlərlə də bölüşmək istədim. Resepti həm səhifəmdə, həm kanalımda var. İstəsəniz ətraflı bir şəkildə daha da, yəni istəsəniz yenidən yazaram. Videolarımı da bəyənsəz, səhifəmə, TikTok səhifəmə, Instagram səhifəmə və YouTube kanalıma abunə olmağı unutmayın. Növbəti videolarımda görüşənə qədər özünüzə yaxşı baxın. Arxada artıq köçür, Nihat artıq evi köçürdür. Daha doğrusu uçurdur. Mən gedim, son yekun işlərimi görüm, yoldaşım gələnə qədər və çıxaq gedək, biraz gedim, mama gildə dincərim. Özünüzə yaxşı baxın. Hələlik. Çəkin.